Hörmətli izləyicilər, sizlər üçün xəbəri səsləndiririk. Çəkilən zəhməti dəyərləndirin, lütfən videonu bəyənin. Rəy bölməsində fikirlərinizi bölüşün. Abunə olmağı unutmayın. Öncədən təşəkkür edirik. Azərbaycanda pensiya alanların yaşayış minimumundan bir neçə dəfə artıq pensiya alması hədəflənir. Oxu24.com xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev keçirdiyi mətbuat konferansında deyib. Nazir bunun birbaşa əmək haqqı bazarından asılı olduğunu bildirib. Əmək haqları tam legallaşmalı və buradan toplanan sosial sığorta haqları vətəndaşlara pensiya olaraq ödənilməlidir.